Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sənətli və Axtanalar ekranı yaxın əyləşsin. Kupçalı 3 otaq kürsülü gözəl bir həyət evi çıxıb satışa. Təmirli dəyərli izləyicilərimiz. Baxın dəhliz hissəsi, yəni çöl qapısı buradadır, kürsülü. Palvarlar kimi göstərirəm sizə. Quru bir ərazidə kürsülü, tam təmirli 3 otaqlı kupçalı dəyərli izləyicilərimiz təcili olaraq satılır. Daxil olaq evə, sizi evlə tanış eləyim. Üç otaqdan ibarətdir. Baxın, dəhliz hissəsidir. Solda yerləşir mətbəx. Geniş belə gözəl səliqəli mətbəxi var. Həyətinə baxır pəncərəsi. Baxın, burada yerləşir bizim gözəl geniş qonaq otağımız. İşıqları indi yanmır, şortçikdə nəsə problem var, qırılıb. Amma gözəl səliqəli evdir. Yəni işığı da yanmasa səliqəlidir, ev işıqlıdır. Burada yerləşir qonaq otağı. Burada yerləşir bizim bir gözəl yataq otağımız, 3 otaqlı, tam təmirli, 119 yoluna 5 dəqiqə, 6 dəqiqə piyada məsafə. 596 dəyərli izləyicilərimiz, evin düz qarşısından keçir. Evdən çıxdın 10 metrə, 596 mindin getdin şəhərə. Burada hamam sanuzel, burada da yerləşir bizim bir yataq otağımız, pəncərələrin qarşısı açıqdır, tam təmirli, gözəl həyət evi. Qiymət, şirin qiymət, 57 min manata 3 otaq tam təmirli. Bir daha həyətini sizə çəkim təqdim edirəm, gözəl səliqəli həyəti var. 3 otaq tam təmirli, dəyərli izləyicilərimiz, 57 min manat kimə maraqlı səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.